İfa edin, üçüncüsünü inşa edildi, Süleyman Zade
iddiala hizmet eden en güzel numunedir. Şahsi menafeyi, ümumi ictimai gayeyi kurban etmeyin en canlı ifadesidir. Hüseyin Səfəvi. Her bir Azərbaycanlımız için təbəqi olan bir məktəb. Xalqa, millətə xidmət, ictimai ideala xidmət, fədakarlıq məktəbi. Bu məktəbdən keçən her bir adam mənlə zənginləşir, yolunu, istiqamətini müəyyənləşdirir. Böyük sənətin özünü görür, duyur və öyrənir. Beləliklə, cəngi, fortepianoda ifa edirlər Əliyeva Cəmalə, Mahmudova Aygün. Bazı günler şaşırma bölünmüş kişi olmayasın.
Yay kardeş ne demiş? Onun belediyesi bir bağlasın üzülü gösteriş görüyor. Bir bağlasın. Bir bağlasın. Gördüm arvasa özel laf nerede yerler. Yaşı bir de görmüşüm sen bence. Sen bizde ne işin var? Ayşe malçının halası. Mal getirmiştim kızlar. Yaşı onu başa düştüm. Bes büyük demek ne yapmış bir adamsan. Delman Kerbalay Nesli Külfetiye. Belki tanıyor. Yok hanımefendi. Benim delman delman ile işim olmaz. Demek senin erdin delmanlık edin. Özün de kahve attı şu karşın mı alsandır sana? Delmanlık eder. Eder gitmesin. Bir ne iş görür? İndi 12 yılda ben de. Hay Allah ona rahmet eylesin. Yerine eşliği olsun. Ölenlerimiz de eşliği. He. Demek senin erdin rahmete girdiği. Sen bunu kapırsan. Ve sonunda biz neyle? Neyle? Yok öyle yere bunu değilim. Kim benim de harmadım düz 5 yıldır rahmete girdi. Böyle olmak zorunmuş. Adam kalın değilsin. Ne bayarsın? Değerli kime desin? Bazı bazı dayan bir gölüm ara gelirsen. Temesin. Bana temesin sen. Bunlar güzel iş olabilir. Ben söyle dileyle. Sen bul, ben bul. Nesin yok? Nesin yok? Yine bunu değilim ki, ben de bulam. Gel biz böyle bir şeyle. Ne satıp bulasam demem. Ne olur, tekce sen başına girsen. Onu bilirim. Gel bizim kimliğiniz büyük bir şeyler. Bir nefer bulla, üç manat bul. Bir kere de geldiler, bu iş tamam olsun. Vallahi hiç sen başa düşmez. Başa düşmezsen, sen ben de bilmezsen. Haydi, kulağa basın, övme değiller. Thank you.
1969'da konservatoriyada okuyarken qələmə almışdı. Operettanın sujetini Qarabağın Şuşa şəhərinin həyatından almışdı. 2013-cü ildə UNESCO-nun baş konferansının 36-cı sessiyasında Aşıq Madalan operettasının 100 illik yubileyinin dünya səviyyəsində qeyd edilməsi haqqında qərar qəbul edilir. Beləliklə, sizləri Zeyn musiqisini dinləməyə bir daha dəvət edirik. Aşıq Madalan, Asiyanın mahnısı, ifa edir, üçüncü sinif şagirdi, Hətəmli Çiçək. Thank you.
Sabaha inandır, sabahın güneşinə olan ümiddir. İnsan arzusunun fərəhidir. Aylar bir-birini yorur, illər ötüb keçir, fəsillər bir-birini əvəz edir. Bu fəsillərin ən gözəli, ürək açanı, fərəhlisi bahardır. Üzeyir yaradıcılığı, üzeyir sənəti və baharın bənövşəsi, yasəməli, ətirli çiçəkləridir. Üzeyirin musiqisi həmişə bu çiçəklər kimi ürək açan olacaq. İnsanların ruhunu oxşayacaq. İnsanlarda yaşamağa, sevməyə, sevilməyə, coşku, həvəs qoyulacaqdır. Arşın, mağala, əskərin şahlığı, ifa edir, üçüncü sinif şagirdi, Qafarov Yavər. Thank you.
aşağıya qurulan kör oğlu qırası. Bu opera bəstəkarın ən möhtəşəm və monumental operasıdır. Kör oğlu operasından xor, gözəl xanım. Müzik severler, Köroğlu operasından Cengi Rəqsi.